Hər vaxtınız xeyr olsun dostlar. Xatırlayırsınızsa, bundan öncəki videoda mən sizə ingilis dilinin dinləmə metodu ilə öyrənilməsi barədə qısaca məlumat verdim. Bu mövzuda mən isə istəyirəm danışım, ingilis dili öyrənərkən təkrar etməyin əhəmiyyəti. Bu mövzu mənim ən çox sevdiyim mövzudur. Nəyə görə yoldaşlar, fərz edin ki, hətta belə çox uzun illərdən sonra, uğursuz təcrübələrdən sonra siz bu günlərin ingilis öyrənməyin ən yaxşı metodunu tapsanız belə, ki bu dinləmə metodudur. Ən yaxşı dəstəyi tapsanız belə, ən yaxşı mentorla işləsəniz belə, əgər siz dil öyrənilməsində o 3 ötdiyiniz bir dərsə ən azından 1 həftə ilə 2 həftə arasında vaxt tanımasanız, yəni eyni dərsə ən azından 7-14 gün arasında təkrar eləməsəniz, inanın ki, istədiyiniz nəticə hasil olmayacaq. Baxın, balaca uşaqları biz nəzər etdiyimiz zaman görürük ki, onlar bir cizgi filmini götürür, eyni epizodlara, nə bilim, bəlkə də həftələrlə və aylarla baxırlar. O qədər baxırlar ki, artıq o epizodda olan bütün cümlələr sanki onların şuur altına yeri edilir. Və sonradan artıq rahatlıqla o cümlələri istifadə edə bilirlər. Bəzə yeri gəlmişəm burada haşiyəyə çıxa biləyim ki, yalnız cümləni qrammatik struktur olaraq istifadə etmirlər. Burada aksentdir, tələffüzdür, intonasiyadır, vurğudur. Hamısını kompakt şəkildə istifadə edirlər və həmçinin də yerli dil daşıyıcıları danışanda onları da çox rahatlıqla başa düşə bilirlər. Mən bu yaxınlarda mənə göndərilən bir valideyn tərəfindən bir videonu story hissəsində paylaşmışdım. Belə mənə müraciət edən onlarla valideynlər var. Mən həmçinin də soruşanda kisin uşağınızın yaşı nəcadır? 3 yaşla təxmini 8-9 yaşında olan insanlara mən həmişə deyirəm ki, sənə heç bir kursa və məlmə ehtiyacın yoxdur. Sənə ehtiyacın olan sadəcə olaraq ödənişsiz şəkildə YouTube-u açıb orda sevdiyin bir zici filmini seçib, indi uşaq bunu 3 yaşında, 4 yaşında edə bilməsə də valideynlər çox rahatlıq edə bilər və uşağa təxmini 1 ilə 2 il arasında vaxt tanımandır. Əmin ola bilərsiniz ki, 1 ildən sonra onlar çox rahat şəkildə 300-400 söz bilsələr belə onu bir yerli dildaşır, yəni ingiliscə belə danışsalar, radiünsiyada gələ biləcəklər kilin tamamında isə bu nəticə daha da möhtəşəm olacaq. Eyni qayda yoldaşlar, aiddir elə yuxarı yaş qrupunda olan insanlara. Məsələn ki, mənim də bu günə self-study ilə çalışan 50-52 yaşlı insanlar belə var. Eyni şeylər mə onlarə deyirəm. Çünki bunun başqa alternativi yoxdur. Sadəcə olaraq işin biraz sıxıcı tərəf onlardan ibarətdir ki, necə ki biz bu günlər 1 kinoya 2 dəfə baxmaq istəmədiyimiz kimi, bir yeməyi 3 gün ard-arda yemək istəmədiyimiz kimi, eyni şey də günlərə qulaq asmaq istəmir. Lakin biz başa düşməliyik ki, bunun alternativi yoxdur. Bu biz dan müəyyən bir müddət alacaq yoldaşlar. Necə deyərlər, səbrli olmalıyıq, dişimizi sıxmalıyıq. Bir il yarımla 2 ilə qədər əgər səbr etsək, vəssalam işlər həll olunacaq və sizin dilinizlə danışa da biləcəksiz, dinləyi başa düşə biləcəksiz. Yeri gəlmişkən mən həmişə deyirəm ki, baxın, dərs kimi işlədiyiniz materiallar ayrı olmalıdı, resurs kimi istifadə etdiyiniz materiallar fərqli olmalıdı. Məsələn, sən mənimlə selfsaytda işləyənlər bilirlər. Mən onlara deyirəm ki, dərsiniz gün ərzində işləyin, yarıda qalan vaxtı isə, nə bilim, kinodur, YouTube-dan hansısa bir mövzuda çıxışdır, onu da öz üçün hər gün yeni bir mövzu dinləyib, bir az rəngarəngli xatirnə e, dad qata bilərsən. Amma yoldaşlar, təkrarcılıq dilin öyrənilməsində ən böyük faktordur. Və mən isə bunu da vurğulayım və videomu bitirəm ki, təkrarcılıq ola bilsin ki, ilkin mərhələdə sizə bir balaca sıxıcı və darxsızı gələcək, amma özünüzə cəmi 3 çay ay tanısanız, 3 çay aydan sonra görəcəksiniz ki, təkrar etmək hətta bir zövqlü prosesə çevrilmişdir və biz siz bundan nəinki yorulursunuz, hətta bunu sanki etmək tələbatı deyirsiniz. Ümid edirəm ki, faydalı oldu. Hər birinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.